Abi başım karışıktı. Müsaade ederim. Yani Lidl TV'de gösterecekler. Seni s**erim. Ben seni s**erim. Gözlerine hakim olur. Bakmasan özgesin. Seni Gev gül tumanı. Anamlar, gülümler. Düben laylay. Anamlar, gülümler. Düben laylay. Sen gördüğüm anda anda hissedirem ki uçuram sanki ayda. Ben ayda, ben ayda. Sen adrenalin, sen canda, canda. Seni hissedirem ben damarlarımdaki kanda. O kanda, o kanda. İndiki dövrdə qadının həyatında iki kişi olmalıdır. Biri onun həcisi, biri də sevgilisi. Həcisi onun pulla təmin eləməlidir. Sevgilisi isə onun sevgilə, eşqlə, aşqla təmin eləməlidir. Onu sevməlidir, ona qayğı göstərməlidir. Ayağa Memati. Stüdyomuzun Memati. Memati. Muhammed ömrü oğlum cah verir rahatlığı. Gör. Ne borçlu oldu? Gel, gel. Kızımız ha, kızıkımız ha. Gel, gel ömrüm, gel. Qabama çıxanda ki, sən yarışa dəvət eliyiblər, yarışa dəvət eliyiblər. Əmən yarışa dəvət elədilər, eləmədilər, mən getmələ bax o yarışa. Özümü də səviyyə salmaram, o səviyyəndə mən gözləmərəm. Gedəm, o kimlərlə o yarışda mən oturam. O yarışda oynayanlar gör, kimdir ki? Ya Bayram Nurludur, ya Ləmandır, ya Semkadır, ya Nəvağadır. Hamıya bacı-bacı deyəndir. Ləmanla Vağan bir-birinə söhüşsə söhüdürlər, onunla söhüşsək, bu buna söhüşsək. Sonra da üzbə-üz oturub yarış oynayırlar. Mənə lazımdır, gedəm ondan qabağında oturam. Məcibidir. Salam dostlar, necəsiniz, neyinsiz, nə qarşısınız? Allah verdi, atam balası yeri rahatdır. Xoşun gəlcəyirsə, məncə yemək, içmək, deyib külmək, deyib külməkdir. Deyib külüb yaxşı eləyirəm, mən getmələm. Səviyyə də özümü də salıb getmələm o yarışa. Bir dənə olursa, bir dənə maşındır da, bu maşın. Hamısı boş şeydir, uruza Allah versin. Öpürəm, kim də mən... Mən bu mahnını cəmi dustaqlara həkk edirəm. Oy, qulub! Nə olub, yaxşı, az sən, zaten qayıtın sazı sən, dostun qumarbazı sən, ala yenə də. Ala yenə də. Yiğitən oğlan yaman olmaz, təmiz oğlan yaman olmaz. Oy, bir də beynimi söndürəcəm sana! Arzad, yox. Hə? Arzad danışır. Verilişdədir, verilişdə, studiyada. Nasıl verilişdir? Ergiz'in verilişinde. Allah kömür olsun. Ergiz sizsiniz ha? Ne? Diyelim Ergiz'in verilişi de bu. Ergiz ha ha ha. Çölü bas məlumat vermemsiz. Ha ha. Laf laf yok. Bir defa görürsün. Ne görürsün? Ben izah ile izin isteyelim. Ne diyor ki orada? Borcun içinde itip batırım. Borcun içinde batırım. Atam bana kömür eləmir. Batır orada. O deniz, Xəzər dənizi onun yanındadır. Ay kişi ne danışsan? Yok ona denen ki, ona denen. Atan diyor ki, Xəzər dənizi onun yanındadır.
Məni bir daha axtarmaq istəyirəm səndən. Susmaz gönlümü.